O, bu paltar verir, giyindirəm uşaqlarıma. Mən bu uşaqlı rəyin başa almıram. Sizdən artıq dərəcədə xahiş edirəm. Bizlərə kömək edin. Bizlərə yardım edin. Kanalımıza müraciət edən Binəqədi kənd sakini Nərgiz Cavadova bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, yoldaşı Müslüm Cavadov ikinci qrup əlildir. Tək gəlir mənbələri yoldaşının aldığı 130 manat təqaüddür. Lakin o da kommunal xərcləri ancaq ödədiyindən övladlarını çətin şəraitdə böyüdür. Vətəndaş qeyd edir ki, kiçik övladı Amin Cavadov 5 yaş olmasına baxmayaraq tam danışa bilmir. Ailənin isə onu müalicə etdirməyə imkanı yoxdur. Mən 3 evladımı saxlayıram. 3 evladımı işıq, qaz, su, pulu çatdıra bilmirəm. Yemək çatdıra bilmirəm balalarıma. 130 manat pensiya alır. Gündükdəki aya iş olur, gedir, aya olmur, oturur. 10 manata işləyir. Mən burada işığı, qazı, suyu, nətə çatdırım. Çatdırmaq olmur. Uşaqlardır ki, yemək istəyirlər, eləyə bilmirəm. Getdim Hacı Madəm müəllimin qəbuluna ki, mənə kömək eləyəsinlər. Orada Hacı xanım xanım açdı qapını və içəri daxil oldum. Dedim ki, Hacı xanım xanım, mənim yoldaşım şimdi qurub əlidir. Biz mənə kömək eləyin. Evladda 3 uşağım var. 3 uşağım yemək izinə həsrətdirlər. Yeməyimi çatdıra bilmirəm. Bayramlarda bizə kömək eləyin. Onlar bizə qayıt edir ki, yer çoxdur, sizə yardım eləyə bilmərik. Biz annədir, yerlər doludur. Dedik, ged kəlsətimizə dinəm. Gəldim kəlsətinə. Orada hamısı bir xanımlar kimi hamıya yaxınlaşdım. Əlilik pasportunu da verdim, bax, müdürə də verdim, katibçiyə də verdim. Hamıya vermişim. Orada verdim ki, mənə kömək eləyir. Yalandan yazdılar ora. Dedilər ki, haçan ki, kimsə ölər, sizin adınızı yazdıraram ora. Heç kəs bizə baxılmadı. Mən 2015-dən o qapılara sürülməkdən yorulmuşam. Bax, körpə balamla. Mənim balam danışa bilmir. Məktəbə gedəcək, hazırlığa gedəcək. Ki, mən də istəyərdim ki, mənim də imkanım olsun. Mən balamı aparım, danışdırmağa, həkimlərə keçirdim. İmkanım yoxdur. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və imkanlı şəxslərə müraciət edir. O, övladının danışa bilməsi və dolana bilmələri üçün onlara yardım edilməsini xahiş edir. Mehriban xanım və İlham Əliyev, artıq dərəcədə sizdə xahiş edirəm. Kimsəsiz bizlərə kömək edin. Artıq dərəcədə xahiş edirəm, Mehriban xanım. İmkanlı ailələrdə mənim bu balama kömək edin, mən bu balam danışdım, xahiş edirəm. Gələn bu məktəbə düşəcək. Biz təmiz dil açsın, danışsın. Artıq dərəcədə xahiş edirəm.